Üzrə Təhsil İdarəsinin tabeliyindəki ümumi təhsil müəssisələri və uşaq gənclər inkişaf mərkəzlərinin şagirdləri arasında gənc kimyaçıların yaradıcılıq müsabiqəsinin final mərhələsi keçirilib. Bakı Ali Neft Məktəbinin rektoru Elmar Qasımov belə müsabiqələrin şagirdlərin bilik və bacarıqlarının artırılmasına, təlimdə motivasiyanın yüksəldilməsinə müsbət təsir göstərdiyini deyib. Bakı Şəhər üzrə Təhsil İdarəsinin müdiri Rəşad Tağıyev müsabiqənin məktəblilərin kimya fənninə olan marağının daha da artırılması, onların bu sahədə nəzəri və təcrübə biliklərinin təkmilləşdirilməsi, istedadlı şagirdlərin aşkara çıxarılması məqsədi ilə 9, 10 və 11-ci sinif şagirdləri arasında təşkil edildiyini söyləyib. Müsabiqənin final mərhələsində Nəsimi rayonu üzrə 42, Sabunçu rayonu üzrə 72-271, Xəzər rayonu üzrə 117, Suraxan rayonu üzrə 146, Yasamal rayonu üzrə 153, Binəqədi rayonu üzrə 244, Nizami rayonu üzrə 229, Qaradağ rayonu üzrə 228, Nərimanov rayonu üzrə 45, Səbayıl rayonu üzrə 236, Pirallah rayonu üzrə 243, Xətay rayonu üzrə 55, 116 nömrəli tam orta məktəblərin və 287 nömrəli zəkalar liseyinin komandaları müvəffəqiyyət qazanaraq 3-cü mərhələyə keçiblər. Xanım Nağıyeva, Şakir Qurbanov, Əfqan Poladlı, Azərtac.